Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. İşğaldan azad olunmuş torpaqlara müntəzəm avtobus turları təşkil ediləcək. İlk növbədə bu turlar Bakı-Şuşa, Bakı-Ağdam, Əhmədbəyli-Şuşa, Füzuli Havalimanı-Şuşa, Bərdə-Ağdam istiqamətlərində olacaq. Əhmədbəyli-Şuşa üzrə həftədə 4 dəfə, digər istiqamətlərdə isə həftədə 2 dəfə turlar təşkil olunacaq. Biletlərin qiymətləri isə belədir. Bakı-Şuşa, Bakı üzrə biletin qiyməti 10 manat 40 qəpik, Bakı-Ağdam, Bakı üzrə biletin qiyməti 9 manat 40 qəpik, Şuşa, Əhmədbəyli üzrə və Bərdə-Ağdam, Bərdə üzrə biletlərin qiyməti isə 7 manat olacaq. Bütün şəxslərə ildə yalnız bir dəfə səfər etmək icazəsi veriləcək. Vətən müharibəsi qəhrəmanları, milli qəhrəmanlar, şəhid ailəsinin üzvləri, Qarabağ müharibəsi əlilləri isə pulsuz səfər edəcəklər. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin rəisi Anar Rzayev bildirib ki, hərəkət təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə müvafiq qurumlarla birgə marşrutun hərəkət sxemi və dayanacaq yerləri müəyyən olub. Yeni marşrutlar üzrə sərnişin daşımanı həyata keçirəcək sürücülər mina təhlükəsizliyinə dair təlimlərə cəlb edilib və onlara əsas təhlükəsizlik qaydalarına dair təlimat kitabçaları təqdim olunub. Eyni zamanda sərnişinlər məlumatlandırılması və təlimatlandırılması üçün avtobuslarda mina təhlükəsizliyi ilə bağlı video çarxlar nümayiş etdiriləcək. Milli Şuranın üzvü Tofiq Yaqublunun dekabrın 1-də Səbail rayonunda keçirilən aksiyada döyülməsi ilə bağlı məlumat əsasında başlanılan yoxlamanın nəticəsində cinayət işi başlanmasının rədd edilməsinin əsasları açıqlanıb. Tofiq Yaqublu bununla bağlı paylaşım edib. O, qərardan bir neçə hissənin fotolarını paylaşıb. Qərarda onun özünün özünə xəsarət yetirdiyi qeyd edilib. Qərarda deyilir ki, Tofiq Yaqublu bölmədə ora niyə gətirildi? Dini bilərək özünü divarlara çırpıb, bəzən də əlləri ilə özünə zərbələr vuraraq özünə xəsarət yetirməyə cəhd edib. Eyni zamanda güya Tofiq Yaqublu otaqda qəflətən bir neçə dəfə öz yumruqları ilə üz nahiyəsinə xəsarət yetirib. Qərarda həmçinin qeyd edilib ki, Tofiq Yaqublunu miting zamanı saxlayan polislər bildiriblər ki, onlar Tofiq Yaqublunun qollarından tutub polis bölməsinə təhvil verilməsi məqsədi ilə avtopatrol maşınına aparan o müqavimət göstərmək məqsədi ilə özünü yerə çırpıb və hətta maşının qapısına üzünü vurub. Tofiq Yaqublu isə qərarda qeyd edilənlərin yalan olduğunu və yekun nəticə ilə razılaşmadığını bildirib. Bugün xeyriyyəçi milyonçu Hacı Zeynalabdin Dağıyevin heykəlinin açılışı olub. Xeyriyyəçinin heykəli Bakının İçərişəhər metro stansiyasının qarşısındakı meydanda ucaldılıb. Prezident İlham Əliyev abidənin açılışında çıxış edib. Xatırladaq ki, abidənin müəllifi xalq rəssamı Xanlar Əhmədovdur. Abidə bürüncdəndir. Heydər Əliyev Fondu, Mədəniyyət Nazirliyi və Bakı Şəhər İcra Hakimiyyəti 2019-cu ildə heykəlin hazırlanması üzrə açıq müsabiqə elan etmişdi. Müsabiqəyə təqdim olunan layihələr arasından xalq rəssamı Xanlar Əhmədovun layihəsi qalib seçilib. Abidənin önündə Heydər Əliyev Fondu tərəfindən Azərbaycan və İngilis dillərində hazırlanan müvafiq məlumat lövhəsi quraşdırılıb. Eyni zamanda Heydər Əliyev Fondu görmə qabiliyyətini itirmiş şəxslərin cəmiyyətə inteqrasiyasına dəstək məqsədi ilə lövhədə əks olunan məlumatları Brail əlifbası ilə təqdim edib. Dünyanın əsas turistik şəhərlərindən biri olan Dubaya ballistik raket atılıb. Bu barədə məlumatı Husi qiyamçılarının sözçüsü Yahya Səriyə verib. O deyib ki, Husi qiyamçıları Dubay havalimanına ballistik raket atıblar. Yahya Səriyənin sözlərinə görə, Əl-Musaffa neft ayırma zavodu və Abu Dhabi havalimanına 4 güc 2 qanadlı raket atılıb. Eyni zamanda Dubay aeroportu Zülfüqar ballistik raketi ilə vurulub. Baş vermiş hadisə ilə bağlı isə Dubay hakimiyyəti susqunluq nümayiş etdirir.
onlar hadisəni nə təkzib, nə də təsdiq edirlər. Qazaq xalqının əli çıraqla gəzdikləri keçmiş prezidentləri nəhayət ki ortaya çıxdı. Belə ki, Qazaqstanın keçmiş prezidenti Nursultan Nazarbayev bugün video müraciətlə xalqına müraciət edib. O, video müraciətində heç yerə getmədiyini, ölkədə olduğunu və Qazaqstanın paytaxtında istirahat etdiyini bildirib. O deyib ki, yanvar hadisələri bütün Qazaqstanı sarsıtdı. Təşkil olunmuş bu ixtişaşların və Qazaqstana hücumların məqsədi ölkənin bütövlüyünü və dövlətin dayaqlarını dağıtmaq idi. Bu hadisələr bir daha göstərdi ki, müstəqilliyi göz bəbəyi kimi, xüsusi qayğı tələb edən kövrək budaq kimi qorumaq lazımdır. Baş vermiş faciə bütün Qazaq xalqı üçün dərs oldu. Daha sonra keçmiş prezident bildirib ki, hazır ki Qazaqstanın prezidenti Kasım Jomart Tokayev tam hakimiyyətə sahibdir və o Təhlükəsizlik Şurasının sədridir. Eyni zamanda prezident yaxın zamanda Nur Otan partiyasının sədri seçiləcək. Video çıxışına davam edən Nursultan Nazarbayev bildirib ki, prezident hazırda xalqın rifahının yüksəlməsinə yönəlmiş yeni islahatlar proqramı irəli sürüb və bu proqramı dəstəkləmək lazımdır. Rusiya hər nə qədər də Ukrayna ilə müharibəyə hazırlaşmadığını desə də, əməlləri bunun tam əksini göstərir. Belə ki, Rusiya Ukraynadakı diplomatlarını evakuasiya etməyə başlayıb. Məlumatlara görə artıq yanvarın 5-də 18 nəfər Rusiyalı diplomatların ailə üzvləri ölkəni tərk ediblər. Yaxın zamanda isə Rusiyanın Kiyev və Lvovdakı konsulluqlarının əməkdaşları da təxliyə ediləcək. Bu arada Kanada öz xüsusi təyinatlarını Ukraynaya göndərib, məqsəd isə həm Kanada diplomatlarının təxliyə edilməsi, eyni zamanda gözlənilən Rusiya təcavüzü qarşısında Ukraynaya dəstək ifadə etməkdir. Ötən gün isə Böyük Britaniya Kral Hərbi Hava Qüvvələrinin 2 G-17 nəqliyyat təyyarəsi Ukraynaya eniş edib. Britaniyanın müdafiə naziri Ben Wallace deyib ki, onlar Ukraynaya tank əleyhinə yüngül müdafiə sistemləri göndərməyə qərar alıblar. Nazir bildirib ki, sözü gedən silahlara ancaq müdafiə məqsədi ilə istifadə etmək olar. Və sonda yanvarın 19-una gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcəyi gözlənilir. Arabir güclənən cənub-qərb küləyi, gündüz mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 0-3 dərəcə, gündüz 6-8 dərəcə isti, Bakıda gecə 0-2, gündüz 6-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin axşam şimal və qərb rayonlarında sulu qar və qar yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 2-7 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti. Dağlarda gecə 8-13 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxt olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.